İnsan nə olur olsun ürəyində qalan arzularını həyata keçirməkdən çəkinməməlidir. Fiziki məhdudiyyətli olsa belə, bunun ən gözəl və bariz nümunəsi Azərbaycan Milli Paralimpiya Komitəsində şöbə müdiri və Azərbaycan Uşaq Paralimpiya Komitəsinin direktoru olan Kamal Məmmədovdur. 2005-ci ildə keçirdiyi avtomobil qəzasından sonra yerimək qabiliyyətini itirən Kamal Məmmədov ailəsinin, dostlarının və ən əsası öz iradəsi sayəsində həyata daha çox bağlanıb. Paralimpiya hərəkatına qoşulduqdan sonra silahdan atəş açma və əlil arabasında idman rəqsi ilə məşğul olan Kamal Məmmədov bir neçə ildir ki, ekstremal idman növləri ilə məşğul olur. Onun ən son Soçi'də 69 metr hündürlükdən tullanması həm yerli, həm də digər ölkə gündəmində sözün əsl mənasında əks səda yaratdı. Мама, я люблю тебя. Спасибо, что ты меня родила. Mən əllər basın oturandan sonra mənim qəlbimdə olan bəzi arzularımı gömmüş oldum. Həmən arzularımdan birisi, mən hərbiçi olmağıma baxmayaraq, mən heç vaxt paraşütdən tullanmamışdım. Və günlərin bir günü mən təsadüfən internetdə gördüm hansısa bir ölkədə əlilli olan bir insan tandemdə, amma paraşütdən tullanıb. Yəni, düşündüm ki, tandemdə də olsa bunun nə olduğunu mən mütləq öz üzərimdə hiss etməliyəm və baş tutdum Belarusiya və ilk dəfə olaraq 2012-ci ildə Belarusiyada 3-5 metr hündürlükdən tandemdə paraşütdən atlandım. Həmən ardından bir rezonans yarandı. Mən ora getmişdim sadəcə arzumu yerinə yetirməyə, amma ki, hələ gəldi ki, mən kiməsə stimul vermiş oldum, kiməsə motivasiya oldu və yaxud da ictimaiyyətdə belə bir rezonans yarandı. Yəni ki, müsbət rezonans yarandı və mənə Ukraynaya dəvət edildilər ki, eyni şeyi Ukraynada eləyək. Və mən 2013-cü ilin sentyabr ayında Ukraynaya səfərdə oldum və Ukraynada Ukrayna təmsilçisi ilə paraşütlə dolandıq. Və həmən ardından 2014-cü ildə bizim Moskvada böyük bir tədbirimiz oldu. Biz paraşütdən artıq 4000 metrə hündürlükdən tullandıq. Kamal Məmmədov hər zaman gördüyü işlərlə həm özü, həm də bütün əlillər haqqında təəssüf doğuran fikirləri dəyişməyə, cəmiyyəti, əlillərin həm idman, həm də ən müxtəlif sahələrdə uğur qazana biləcəklərinə inandırmaq istəyir. Hələ oldu ki, paraşütlə atlamaq, yəni ki, ekstremal idman növləri də mənim bir arzuma, bir həyat tərzimə çevrildi, bir hobbimə çevrildi. Amma biləndə ki, mən bu özümə yaxşılıq etməklə yanaşı, kiməsə yaxşılıq etmiş oluram. Sözsüz ki, buna istəyim 2 qat artdı. Amma bunlarla biz cəmiyyətə bunu göstərmək üçün əlilli olan insan heç bir şeydə geri qalmır. Onlar da hər şeyə qadirdir, onlar da hər şey eləyə bilər. İstəyir ekstremal idman növləri olsun, istəyir adi idman növləri olsun, istəyir elm işi olsun, istəyir incəsənət olsun. Bizim idmançılar öz sözünü dedi və həqiqətən də tək dünyaya yox və Azərbaycana göstərdilər ki, əlilli olan insanlar nə dərəcədə əzimkar, nə dərəcədə iradəli bir insanlardır. Sadəcə onlara inanmaq lazımdır. Azərbaycanda paralimpiya idmanının inkişaf etdiyini söyləyən Kamal Məmmədov öz təşəbbüsü ilə yaradılan Uşaq Paralimpiya Komitəsinin də uğurları üçün əlindən gələni edir. Deyir ki, əlillərin cəmiyyət inteqrasiyası üçün idmanın rolu böyükdür. Bunun üçün onlara ilk növbədə ailə dəstəyi çox vacibdir. Əlillik alandan sonra insanın belə bir periodu var, ağır depressiya. Periodu. Yəni ki, dediyim ki, ailə nə qədər çox dəstək olsa həmin belə insana o depresiyadan çıxacaq və ümumiyyətlə valideynlərə, hansının ki, uşaqları əlillik dərəcəsi var, onlara ən çox böyük tövsiyəm bu olar ki, həmin uşaqları evlərində gizlin saxlamasınlar. Əksinə, özü kimi digər əlillik uşaqlarla bir yerdə vaxt keçirsinlər, digər tipik uşaqlarla bir yerdə vaxt keçirsinlər. Hamı idmançı ola bilməz, amma idman vasitəsilə bəli, onlar cəmiyyətdə öz yerini tapa bilərlər. Я обожаю экстрим, ёбана.